8 may qəsəbəsində küçələrə çirkab sular axır. Bu qəsəbənin sakinləri təhlükə ilə üz-üzədir. Küçə boyu bütün yaşayış evlərinin kanalizasiya suyu küçəyə axdığından ətrafı üfunət bürüyüb. Asfalt çəkilməyən bu ünvanda qurun sularından gölməçələr də yaranıb. Görüntülər Binəqədir rayonu 28 may qəsəbəsi 11-ci paraleldən. Baxın bizim yollarımıza Binəqədir rayonu 28 may qəsəbəsi